2021. il, iyulun 1'inde Azerbaycan'da kadınların pensiya yaş həddi yeniden artırılacak. Big Az'ın məlumatına göre bunu Əmək ve Əhalinin Sosial Müdafiəsi Nazirliyinin Pensiya Siyaseti ve Fərdi Uçota Nəzarət Şöbəsinin müdürü Elnur Abbasov bildirib. O qeyd edib ki, pensiyada yaş həddinin mərhələli şəkildə artırılması 2017-ci ildən həyata keçirilir. Kişilər üçün pensiya yaşı 65'dir və bu proses tamamlanıb. Hazırda qadınların pensiya yaşı 62 yaşdır. Bu proses də 65 yaşa çatdıqda proses tamamlanacaq. Bu ilin iyul ayında qadınlar üçün pensiya yaşı yenidən 6 ay artırılacaq.